hərbçilərimizin blok postuna RGD 5 əl qumbarası atan ermənini Rusiyalı sülhməramlılar tutublar. Xatırladaq ki, bugün səhər saatlarında Şuşanın yaxınlığında ermənilər daha bir insident törədiblər. Noyabrın 8-də diversiya cəhdi zamanı həlak olmuş Martik Eremyanın qardaşı Azərbaycan hərbçilərinin blok postuna taksidə yaxınlaşıb və ora əl qumbarası atıb. Bu hadisədən sonra Xankəndi-Laçın yolu bağlanıb. Hazırda əraziyə heç kim buraxılmır. Olayın təfərrüatları hələlik bəlli deyil. İlkin məlumata görə terror aktı nəticəsində azı bir Azərbaycanlı hərbçi yaralanıb. Onun həyatı üçün təhlükə yoxdur.